Qubadlı rayonunun Ermənistan silahlı birləşmələri tərəfindən işğalından 28 il keçir. 1993-cü il avqustun 31-də ermənilər Qubadlını işğal etməklə Azərbaycan iqtisadiyyatına milyonlarla manat ziyan vurdular. Zəngin yeraltı sərvətlərə və əsrarəngiz təbii gözəlliyə malik olan Zəngəzur dağları ilə Dağlıq Qarabağ silsiləsi arasında yerləşən Qubadlı rayonu inzibati vahid kimi 1993-cü ildə yaranıb. Qubadlı rayonunda 62 idarə və müəssisə olub. Qubadlı rayonunda 61 min təhsil məktəbi, o cümlədən 33 orta, 16 8 illik, 12 ibtidai məktəb fəaliyyət göstərib. Qubadlıda 180-ə qədər mədəni maarif müəssisəsi olub. 84 kitabxana, 12 mədəniyyət evi və 44 klub əhaliyə xidmət edib. Rayonda 2 uşaq musiqi məktəbi də fəaliyyət göstərib. Ötən əsrin 80-ci illərinin sonlarından başlayaraq, işğalın son günlərinə qədər düşmənlə qəhrəmancasına döyüşdülər. Silaha sarılan qubadlılara mərkəzdən heç bir kömək gəlməsə də, onlar doğma yuvalarını var qüvvələri ilə qurdular. Lakin Cəbrayıl və Füzulinin işğalından sonra qubadlı tamamilə təkləndi və müdafiəsiz qaldı. Mübarizədə 238 nəfər qubadlı sakini qəhrəmancasına şəhid oldu. 100 nəfərə qədər insan itkin düşdü və girov götürüldü. Yüzlərlə döyüşçü və mülki əhali yaralandı, əlil oldu. Əhalinin yurd yuvası talandı. 94 kənd və Qubadlı şəhəri yerlə yeksan edildi. 802 kvadrat kilometr ərazi düşmənin əlinə girdi. Sonra 25 oktyabr 2020-ci ildə Qubadlı şəhəri 2-ci Qarabağ müharibəsi ərzində rayonun 41 kəndi Ermənistan işğalından azad olunmuşdur. Qubadlı rayonu üzərində Azərbaycanın suverenliyi bərqərar olmuş, Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa olunmuşdur.